Sizin bir şəkliniz qarşıma çıxmışdı kostyumda medallarla. Amma bir mənalı qarşılanmadı bəzi adamlardan, tanınmışlar tərəfindən. Ola bilər ki, təbii ki, hər an indi öz yanaşma tərzi var və məndə saxtakarlıq yoxdur. Mən məsələn 50 yaşına qədər müstəqil Azərbaycanın 2 ordenini almışam. Da ki, elə bu kifayətdir. Birinci dərəcəli vətənə xidmət. Mən alanda birinci dərəcəli 6-cı adamam respublikada. Birinci dərəcəli vətənə xidmət. Və şöhrət ordeni.